Bir nəfərə işin düşüb zəng elirsən ona. Allah deyir ki, mənə təvəkkül elə, ona zəng elə, 2 nəticə olacaq. Məsləhətin bundadırsa, o həll eləyəcək sənin məsələni. Sən təvəkkül eləsən, götürüb ona zəng eləsən, məsləhətin də bundadır ki, işin onun əli ilə həll olsun, o telefonu götürəcək və ürəyinə düşəcək ki, sənə kömək eləsin və sənə kömək eləyəcək. Amma bir iş sənin məsləhətinədir və sən hansısa vasitəyə müraciət edirsən, amma Allaha təvəkkül eləmirsənsə, nəticəyə təsir göstərəcək, o iş alınmayacaq. Bu qədər təvəkkül önəmlidir. Təvəkkül təkcə hal deyil ki, bizim psixoloji vəziyyətimiz belə olsun ki, biz narahat yaşamayaq. Əgər məsləhət işin həll olunmağındaydısa, sən təvəkküllə, Allaha sığınmaqla o adama müraciət eləsən, o nəticə hasıl olacaq. Amma birdən bu iş məsləhət deyilsə, sən yenə Allaha təvəkkül edib o adama zəng elirsən, o da sənə yox deyirsə, onda da sən rahatsan, deyirsən ki, məsləhət deyilmiş. Vəssalam.